Axşamınız xeyir. Oktyabr ayının 12-sinə olan hava məlumatını izləyirsiniz. Milli Hidrometeorologiya Xidmətinin məlumatına görə, Respublika ərazisində bəzi yerlərdə şimşək çaxacağı, arabir yağış yağacağı gözlənilir. Qərb küləyi arabir gücənəcək. İndi isə bölgələrimizdə olan hava durumu ilə tanış olaq. Naxçıvan Muxtar Respublikasında havanın yağmursuz olacağı gözlənilir. Gecə 9-14, gündüz 25-29 dərəcə isti olacaq. Şərqi Zəngəzurda bəzi yerlərdə havanın yağmursuz olacağı ehtimalı var. Temperatur gecə 5-10, gündüz 11-16 dərəcə istini göstərəcək. Qarabağ, həmçinin Daşkəsən Gədəbəydə gündüz saatlarında bəzi yerlərdə yağmurlu hava şəraiti müşahidə ediləcək. Hərarət gecə 5-10, gündüz 11-16 dərəcə isti təşkil edəcək. Gəncə və Qazax, Goranboy, Tərtər, Füzulidə bəzi yerlərdə şimşək çaxacağı, arabir yağış yağacağı gözlənilir. Sinoptiklər gecə 12-16, gündüz 21-26 dərəcə isti olacağını vəd edirlər. Şimal qərb və şimal rayonlarında gündüz bəzi yerlərdə şimşək çaxacağı, arabir yağış yağacağı gözlənilir. Gecə 10-15, gündüz 18-23 dərəcə isti. Dağlarda gecə 5-10, gündüz 13-18 dərəcə isti olacaq. Mərkəz Aranda yağmursuz hava şəraiti müşahidə ediləcək. Termometrlər gecə 13-17, gündüz 22-26 dərəcə istini göstərəcək. Cənub bölgəsində havanın yağmursuz olacağı gözlənilir. Hərarət gecə 15-17, gündüz 20-24 dərəcə isti. Dağlarda gecə 12-17, gündüz 17-19 dərəcə isti təşkil edəcək. Bakıda və Abşeron yarımadasında havanın əsasən yağmursuz keçəcəyi gözlənilir. Lakin səhər bəzi yerlərdə qısa müddətli yağış yağacağı ehtimalı var. Mülayim şimal küləyi əsəcək. Havanın temperaturu gecə 16-18, gündüz 21-23 dərəcə isti olacaq. Gəncə şəhərində havanın yağmursuz keçəcəyi gözlənilir. Gecə 16, gündüz 24 dərəcə isti olacaq. Hava haqqında məlumatdan xəbər tutdunuz. Və sonda qeymimə görə Gəncə şəhəri Bayraq Meydanının qarşısında yerləşən Brent House mağazasına təşəkkürümü bildirirəm. Hər zaman arzularınızın gerçək olması diləyi ilə sağ olun, salamat qalın.